Salam əziz onuncu sinif şagirdləri. Bugünkü video dərsimizdə funksiya haqqında daha ətraflı məlumat vermək istəyirəm. Uşaqlar, mövzuya keçməmişdən əvvəl demək istəyirəm ki, kanalımda kanalım haqqında adlı video var. Həmin videoda şərhlər bölməsi açıqdır. Mənə nə sualınız varsa, hansı səhifəni izah etməyimi istəyirsiniz ya hansı sualı izah etməyimi istəyirsinizsə, həmin şərhlər bölməsindən mənə yönəldə bilərsiniz. İndi keçək mövzunun izahına. Əvvəlcə bu qrafik haqqında danışmaq istəyirəm. Bilirsiniz, bu x oxudu, bu y oxudu. Uşaqlar, x-in aldığı qiymətlər çoxluğu bizdə df ilə işarə olunur. Df, yəni x-in aldığı qiymətlərə biz təyin oblası deyirik. Y-in aldığı qiymətlərə isə onun qiymətlər çoxluğu deyirik. Bu nə deməkdir? Baxın bu qrafikə. Bu qrafikdə görürsünüz ki, bir əyri xətt gedir. Baxın bu xəttə. Bu xəttin görürsünüz ki, burada başlayıb, baxın, harada başlayıb, qalxıram yuxarı, mənfi 3 qiymətinə başlayıb. Buradan tutub belə gedirəm, baxın, müsbət 5 qiymətinə dayanıb. Demək, x oxu boyunca, baxın, uşaqlar, bu ox hansı oxdur? X oxudur, düzdürmü? X oxu boyunca bu xətt x oxunda, baxın, bu istiqamətdə hərəkət edib. Bu istiqamətdə, bu tərəfə doğru hərəkət edib. Buradan buraya qədər hərəkət edib. X oxu üzərində baxıram. Əgər siz x-in aldığı qiymətləri bilmək istəyirsinizsə, onda x oxu üzərində baxın. Hardan hara qədər gedib. Baxıram ki, mənfi 3-dən, baxın, mənfi 3 nöqtəsi bura daxildir deyə, mənfi 3-ü belə götürəm. Mənfi 3-dən 5-ə qədər. 5-də dayanıb, 5 daxili görsünüz. Harada gedib uşaqlar bu? X oxunda gedib, düzdür. X oxunda aldığı qiymətləri nə demişdim? Dev. Dev. Demək ki, bizim bu qrafikimizin təyin oblası nədir uşaqlar? Mənfi 3 və müsbət 5-dir. Yəni, x-in aldığı qiymətlər nədir? Mənfi 3-dən müsbət 5-ədir. Qrafikdə təyin oblası, baxın, belə tapıram. Sizdə səhifə neçədə? Səhifə 13-də. Səhifə 12 və 12-də mövzunun izahını verir. Səhifə 13-də çalışmalar var. Uşaqlar, qrafik üzərində təyin oblası tapanda, baxın, belə tapırsınız. Baxırsınız, x-in hardan hara, harda başlayıb, harda dayanıb. Bu, x-in aldığı qiymətlərdir. Yəni, x-in aldığı qiymətlərdə nə idi uşaqlar? Təyin oblası idi. Və y-in aldığı qiymətlərə baxırıq. Baxaq, y oxunu harda kəsib? Bir də. Bir də baxaq. Bu tuşda uşaqlar, buraya qiymət qoymamışam. Burada da belə gələk. Burada, əgər mənfi 1-dirsə, burada mənfi 2 deyirəm. Baxın, mənfi 2. Buradan bura qədər. Siz onun baxırsınız ki, bu əyriyə. Y qoxuna qədər gətirirsiniz. Görürsünüz ki, baxın, bura mənfi 2-nin tuşudur. Baxıram, yuxarıda haradadır? Baxın, burada mənfi 1 nöqtəsində deyilir. Mənfi 1 nöqtəsində uyğun gəlir. Elə mənfi 1 nöqtəsini götürürəm burada. Demək ki, mənfi 1-dən müsbət 1 başlayın. Müsbət 1-dən mənfi 2-yə qədər. Y, F, müsbət 1-dən. Mənfi 2-dən müsbət 1-ə qədər götürürəm YF-ni. YF-i Y-dir uşaqlar. Y yəni nədir? Y-in aldığı qiymətlər çoxluğu onun YF-idir. Mənfi 2-dən müsbət 1-ə qədərdir. Gördünüzmü? İndi uşaqlar keçək bu qrafik üzərində. Yəni qrafik üzərində belə baxıb bilirsiniz ki, hardan haradır. Uşaqlar, indi keçək x oxunu kəsmək, y oxunu kəsmək. Baxın, x oxunu hansı nöqtədə kəsib? Baxın, mənfi 1 nöqtəsində kəsib. Uşaqlar, dəftər uçuqa götürün mənimlə birlikdə mənim dediyim qeydləri aparın. Baxın, uşaqlar, summativ yaxınlaşır. Birazdan summativlər yazacaqsınız. Summativlərdə bu suallardan düşəcək. Summativ yazmamışdan əvvəl də mən summativ suallarını sizlərlə birlikdə işləyəcəm. Amma indi siz dəftər götürün, qeyd edin. X oxunu kəsmə nə deməkdir? Uşaqlar, qrafikdə nöqtə x oxunu harada kəsirsə, həmin nöqtədə x-in qiyməti düzdür, mənfi 1. Həmin nöqtədə bilin ki, y 0-a bərabərdir. Baxın, x-i kəsirsə, x qiymət alıbsa, y 0-a bərabərdir. Y qiymət alırsa, x 0-a bərabərdir uşaqlar. Baxın, bunları çaşmayın. Baxın, burada y qiymət alıb, düzdür. Burada y qiymət alıbsa, x mütləq nəyə bərabərdir? 0-a bərabərdir. Nəyə görə? Baxın, biz buna belə deyirik. Y qiymət alıb burada, düzdür mü? Bu qiymətdən tutun, y qiymət alıb. İndi deyirsiniz ki, y 1-i alıb. Y 1-i harda alıb? Y 1-i tuturam, x-a doğru gedirəm. X xətti də budur da bilirsiniz. Gəlirəm, görəm ki, bura 0-dır, 0-da alıb. İndi baxıram, bu mənfi 1-i x harda alıb?
Gəlirəm, y oxu. Bu da y oxudur. Y-a doğru gələndə gəl görəm ki, sıfırda alıb. Yəni uşaqlar bir dənə qısaca yadınızda saxlayın ki, x qiymət alanda y sıfıra bərabər olur, y qiymət alanda x sıfıra bərabər olmuş olur. Sonra uşaqlar, keçək. Funksiyanın sıfırları nədir? Bax, çox istifadə edəcəksiniz bu qaydadan. Funksiyanın sıfırları nədir? Funksiyanın sıfırları x oxunu, bunları qeyd edin. Qrafik x oxunu harda kəsirsə, bu funksiyanın sıfırlardır. Baxın, ağzımızda nə deyirik? Funksiyanın sıfırları, düzdür. Funksiya nə deməkdir, uşaqlar? Birinci dəfə mən funksiya mövzusunu sizə izah edəndə demişdim ki, bizim arqumentimiz x idi, funksiyamız nə idi? Y idi. Funksiya demək nə imiş, uşaqlar? Y imiş. Yəni, y-ın nəyi? Sıfırları. Yəni, y bərabər sıfır. Demək ki, bizdən funksiyanın sıfırları istəyəndə y-ın sıfıra bərabər olduğu halı istəyirmiş demək bizdən. Yəni, bir funksiya yazaq. Məsələn, y bərabərdir 3x üstə gəlsin 2. Funksiyasının sıfırlarını tapın desə, siz nə deyir sualda uşaqlar? Funksiyanın sıfırları. Funksiyanın sıfırı nə deməkdir? Yəni, funksiya y-dirsa, demək ki, bu y-ın yerinə sıfır yazmaq istəyirsən də. 3x üstə gəl 2 bərabər 0-a, x bərabərdir 3 mənfi 2 böl 3. Funksiyanın sıfırları nədir uşaqlar? X-in aldığı qiymətdir. Çünki x qiymət alanda funksiya nəyə bərabər olur? Y nəyə bərabər olur? Sıfıra bərabər olur. Funksiyanın sıfırları deyəndə, yəni səndən x-in aldığı qiyməti istəyir. Bu o deməkdir. Bunları qeyd edin uşaqlar. Hamısını bircə-bircə qeyd edin bunları. Sonra uşaqlar, bizim elə funksiyamız olar ki, məsələn, baxın, elə burada göstərdim sizə, bu şəkildə olar, belə olar. Baxın, 0-0 nöqtəsindən, koordinat başlanğıcından keçir. Bunu da qeyd edin özü üçün uşaqlar. Koordinat başlanğıcından keçən qrafik, qrafikimiz 0-0 nöqtəsi olacaq. Koordinat başlanğıcından keçirsə, bizim x-imiz də, y-imiz də 0 olacaq. Uşaqlar, bunları qeyd edin. Sonra gələk, bir də belə olur. Baxın, bayaq belə göstərmişdim. Y bərabərdir 3x üstə gəl 2 idi. Bax, belə halda olur. Y bərabərdir 2-yə. Belə halda olur. Görsünüz, burada 2 yoxdur. Y 2-yə bərabərdir nə deməkdir uşaqlar? Yəni, Y 2-yə bərabər, siz bilirsiniz ki, Y burada, X burada, düzdür. Y-ın 2-yə bərabər olması o deməkdir ki, yəni, sənə verib də gözlə görür. Uşaqlar, əslində, funksiya dərsi uşaqlara həmişə çox çətin gəlir. Əslində, belə deyil. Sizə baxım verib, Y bərabərdir 2. Y bərabər 2 nə deməkdir? Yəni, 2 burada, 2 nöqtəsidir. Y-ın 2-yə bərabər olan halını qeyd elədim. Bu da gələcək, buradan belə keçəcək. Bu oldu sabit funksiya. Bunun uşaqlar, baxın, bunu da qeyd edin. Summativə düşə bilər. Bu funksiyanın sıfırı yoxdur. Desə ki, sıfırlarını tapın, y bərabər, məsələn, x-siz versə, funksiya versə, orada x olmaz. Y bərabər 5 olsun, y bərabər 9 olsun, y bərabər 8 olsun, y bərabər 100 olsun. Əgər orada x yoxdursa, demək ki, bu funksiyanın sıfırları yoxdur. Siz y bərabərdir 5 funksiyası olsun tutalım. Y bərabər 5 funksiyasının 0-ı necə tapa bilərsiniz ki, bunu 5 bərabər 0 yazacaqsınız. 5 0-ə bərabər deyil, ağa, bunun yanında x olsaydı 5x bərabərdir 0 yazardım mən, düzdürüm. X bərabərdir, sonra 0 olardı burada. Amma burada görürəm ki, x yoxdur, düzdürmü? X yoxdursa, demək ki, bu funksiyanın sıfırları yoxdur. Yəni, bu funksiya, uşaqlar, necə funksiyadır? Bu funksiya sabit funksiyadır. Belə funksiyada olacaq sabit. Sıfırı olmayan funksiya, yəni sıfırını tapa bilmədiyimiz funksiya, sıfıra bərabər elə bilmədiyimiz funksiya sabit funksiya olacaq. Uşaqlar, bunları yaxşı-yaxşı öyrənin, testdə imtahanlara düşə bilər sizə. Düşə bilər. İndi uşaqlar, gəlin baxaq təyin oblastına. Bir də təyin oblastı haqqında danışım. Baxın, təyin oblastı nə deməkdir? Bir yaxlar dedim ki, x-in aldığı qiymətlər çoxluğuydu. Sizin kitabınızda da var. Bəlkə elə kitabınızdakı nümunələrdən göstərərdim sizə. Baxın, uşaqlar, səhifə 13-ü. Səhifə 13-ü də izah etməyimi istəmişsiniz. Şərhlərdə gördüm. Elə buradakı misallar üzərində izah edeyim təyin oblastı qiymətləri çoxluğunu. Məsələn, burada deyir ki, elə bizə deyir, funksiyanın burada təyin oblastını tapaq. Tutalım. Fx bərabərdir. Fx bərabərdir 4^2x funksiyasının təyin oblastını tapaq. Təyin oblastını tapmaq nə deməkdir uşaqlar? Yəni orada biz x-a hansı qiymətləri veririk? Baxın, burada x-a hansı qiymətləri verə bilərsiniz? Özünüz də məntiqlə düşünün.
Burada siz x-a mənfi 1 də qoya bilərsiniz, 0 da qoya bilərsiniz, müsbət 1 də qoya bilərsiniz, müsbət qiymətləri də qoya bilərsiniz. Yəni hər bir şey qoya bilərsiniz x-a. Burada bizə bir qadağa qoyan bir şey var ki, baxın bura baxırıq. Burada görməyin. Burada nəsə bir qadağa var ki, siz burada x-a bu qiyməti qoya bilməzsiniz. Bu qadağa var, burada yox. Mənfi sonsuzluqla müsbət sonsuzluğa x-a hər bir qiyməti qoya bilərəm mən. Uşaqlar, bir də şey yadınızda saxlayın. Çoxhədli şəklində verilən funksiya, çoxhədli şəklində verilən funksiya. Çoxhədli şəklində verilən funksiyaların hamısında təyin oblası mənfi sonsuzluqdan müsbət sonsuzluğa şəklində göstərilə bilər. Mənfi sonsuzluğa müsbət sonsuzluğa şəklində göstəriləcəkdir uşaqlar. Baxın, bunun DF-i. Bəs uşaqlar, bunun YF-i nə olacaq? Baxın, əgər ki siz bir funksiyanın DF-ini tapa bilirsinizsə, YF-ini onun %100 tapa biləcəksiniz. Çox rahatlıqla. DF nə deməkdir? X-a verilən qiymətlərdir. Bəs YF nə deməkdir? Y-a verilən qiymətlərdir. Uşaqlar, siz burada mən nə dedim? Hardan qoya bilərsiniz? Mənfi sonsuzluqdan. Baxın, bir funksiyanın YF-ini tapmaq istəyirsinizsə, sizə rahat olsun deyə onun DF-ini tapın. DF yəni nədir? Fikirləşirsiniz ki, mən burada x-a nə qoysam düz alınar. Baxıram ki, məndə bir qadağa yoxdur. X-a nə istəsəm qoya bilərəm. Onda YF-i tapmaq, əgər qiymətlər çoxluğunu sizə deyirsə, YF-i tapmaqda da nə var ki? Siz x-a qiymət verməklə, bu y-dır da, düzdür, funksiya bizə nə idi? Y idi. X-a qiymət verməklə y-ı tapacaqsınız. X-a 1 versək, y-ı neçə olar? X-a 2 versək, y-ı neçə olar? X-a 3 versək, y-ı neçə olar? Belə-belə nə olacaq? DF-ini verə-verə, DF-ini bilməklə onun YF-ini tapa bilirik biz. X-ini tapmaqla Y-ını tapırıq biz onun. Və burada baxıram ki, mən buna mənfi sonsuzluq qoysam, elə mənfi sonsuzluq qiymət alacaq. Müsbət sonsuzluqla nəsə qoysam, yenə bir, yəni bir qadağa bir şey yoxdur. Yenə YF-i də bunun mənfi sonsuzluqla, müsbət sonsuzluğa qədər qiymət ala bilər. Mənfi sonsuzluqdan müsbət sonsuzluğa YF-i də qiymət ala bilər. Sonra uşaqlar, başqa bir funksiyaya baxaq. Baxaq, indi qadağa olan bir şey deyəcəm. Fx bərabər kök altında x funksiyasıdır. Bunun təyin oblasını tapan uşaqlar, bir şey yadımıza saxlayıram. Bu necə ifadədir? Kök altı ifadədir. Kök altı ifadə siz bilirsiniz. Kök altında mənfi qiymət ola bilər. Mənfi A. Kök altı ifadə mənfi qiymət ala bilməz. Bunu bir dəfəlik, bax, belə yazın, qeyd eləyin. Çərçivəyə alın uşaqlar. Kök altı ifadə mənfi qiymət ala bilməz. Kök altı ifadə 0 və 0-dan müsbətə doğru qiymət alır. Yəni, mənim buradakı x-im böyük bərabər olacaq 0-dan. Yəni, bunun təyin oblası hardan hara qoyacağım uşaqlar? Təyin oblası da, yəni, mən nə demək istəyirəm? Mən burada x-in yerinə hardan hara qiymət qoyacağım? 0-dan müsbət sonsuzluğa qədər. Yəni, mən bura, baxın, 0-da ədəd oxudu tutalım. Ədəd oxunda bu 0-da. 0-dan bu tərəfə nədir? Mənfi 1-dir. Mən də sizə deyim ki, kök altı qiymət mənfi qiymət ala bilməz. Onu da hardan qoyacağım? 0-dan hara doğru? Müsbət sonsuzluğa doğru. Nə istəsəm qoya bilərəm. Və kök altı ifadə uşaqlar 0 ala bilər. Kök altı 0-dan 0 çıxır. 0 ala bilirsə, onda mən 0-ı, baxın, parça şəklində göstərə bilərəm. 0, müsbət sonsuzluq. Uşaqlar, məndən bunun YF-ini istəsəz əgər, baxın, YF çətin deyil uşaqlar, DF-i tapdısa, çox uşaqlar bilmirəm niyə, DF-i tapırlar, YF-də çətini çəkirlər. Siz DF-i tapmışsınızsa, demək ki, YF-i də tapmışsınız da. Biz siz niyə görə? Siz YF, DF-i tapmaqla, DF nə deməkdir? Yəni, X-in yerinə qoyulan qiymətdir. Sən bura bilirsən ki, X-in yerinə 0-dan müsbətə qoymalısan. Onda 0-dan müsbətə qədər bir-bir qiymətləri qoy, yoxla gör, y-da neçə alacaqsan, bu y-dır da. Məsələn, 0 qoysam, 0 alacaq, 1 qoysam, 1 alacaq, 2 qoysam, kök altı 2 olacaq bunun qiyməti, yəni y-ın qiyməti də düzdür. Y-ın qiyməti nədir? Elə YF-dir də. Görürsünüz, yəni 0-dan qoydum, 0-dan müsbət sonsuzluğa doğru yenə gedir. 4 qoysam, y bərabər 2 alacağım. 6 qoysam, y bərabər kök altı 6 alacağım. Yəni, mənfi qiymət olmayacaq da, 0-dan müsbət sonsuzluğa qədər gedəcək. Yəni, YF-i də 0 müsbət sonsuzluq oldu. YF-ini haradan tapdım uşaqlar? DF-ini bilirdim də nədir? DF-ini bilirəmsə, bir-bir başlayıram DF-ləri qoyub yoxlamağa, YF-i tapıram. Uşaqlar, sonra başqa bir funksiyaya keçmək istəyirəm. Y bərabərdir 1 böl x. Uşaqlar, mənim bu göstərdiyim nümunələr sizin səhifə 13-də kitabınızda, səhifə 13-ün çalışma ikisində olanlardır. Baxın,
1 böl x'ini göstereceğim. Kök altı x'i gösterdim. Yani sizin öz kitabınızda nümunələr göstereceğim ki, siz çalışmalar yazanda sizin için rahat olsun. Uşaqlar, baxın, mən də burada bayağı demişdim. Məsələn, df-i tapanda məndə x-də nə var ki? Mənfis olsa, müsbət olsa, hər şey qoya bilərim. Yox, burada onu eləyə bilmərəm. Niyə görə uşaqlar? Mən sizə nə demişim? Kəsr şəklində olan bir ifadə. Kəsrin məxrəci sıfır ola bilər. Elə bir qayda varmı ki, kəsrin məxrəci sıfır olsun? Uşaqlar, bizdə bu nə əməlidir? Bölmə əməlidir. Hər dəfə deyirəm sizə. Sıfıra bölmə yoxdur. Kəsrin məxrəci sıfır ola bilməz. Demək ki, uşaqlar, bu x-də df nə idi? Df x-in aldığı qiymətlər deyil idi. Demək ki, mənim df-im sıfır ala bilməz. Niyə görə? X məxrəcdədir. X surətdə olsaydı uşaqlar, x istədiyi qədər qiymət alardı. Amma mənim x-im məxrəcdədir. Məxrəcə də, yəni bölmək deməkdir, böləndir. Bölən sıfır ala bilmir. Çünki bizdə riyaziyyatda sıfıra bölmə deyə bir şey yoxdur, düzdür. Sıfıra bölmə var, təbii ki, sonu adi riyaziyyat. Yəni yuxarılarda öyrənirsiniz. Yəni burada ibtidai riyaziyyatda sıfıra bölmə yoxdur. Sıfıra bölmə yoxdursa, demək ki, mənim df-im x-in yerinə qoyduğum qiymətləri tapmaq istəyirəmsə, demək ki, mən bura, demir ki, məxrəc mənfi ola bilməz. Əlbəttə, mənfi ola bilər məxrəc, ola bilər. Yəni, mənfi sonsuzluqdan hara qədər uşaqlar? Sıfıra qədər alıram. Mənfi sonsuzluqda bilirsə, sonsuzluq işarəsi həmişə parça şəklində göstərir. Sıfır ala bilməz deyə, baxan sıfırı mən parça yox, interval şəklində göstərirəm. Buraya qədər gəldi, baxın, ədəd oxudu. Ədəd oxunda bura haradır? Sıfırdır. Bu tərəf müsbət sonsuzluqdur, bu tərəf mənfi sonsuzluqdur. Düzdür, uşaqlar? Mən deyirəm ki, sənin məxrəcini ala bilməz, sıfır ala bilməz, sıfıra tut. Onda mənfi sonsuzluqdan sıfıra qədər, sıfırdan müsbət sonsuzluğa qədər. Yəni, birləşir sıfırdan müsbət sonsuzluğa qədər. Uşaqlar, bunun əslində mənası mənfi sonsuzluqdan müsbət sonsuzluğa deyil idi. Uşaqlar, düzdür. Mən burada mənfi sonsuzluğa, müsbət sonsuzluğa deyəndə burada arada sıfır da getmiş olur. Mən sıfırı çıxartmaq üçün deyirəm, mənfi sonsuzluqdan sıfıra interval şəklində göstərdim. Yəni, bura daxil deyildi. İnterval bilirsiniz ki, daxil deyil. Sıfırdan da müsbət sonsuzluğa göstərdim. Gördünüzmü uşaqlar? Yəni, bu qədər sadədir. Və bunun qiymətlər çoxluğunu da tapmaq istəyirsinizsə, uşaqlar, mən bura, indi burada x vermişəm. Mən bura ədədlər verməklə, uşaqlar, yəni x-in yerində qiymətlər verməklə bir-bir 1 böl x, 1 böl, məsələn, ədədlər verəcəm də, biri bölməklə həmin ədədləri irığı tapmış olacam və elə-elə də onun təyin oblastını tapmış olacam. Uşaqlar, indi keçim. Baxın, y bərabərdir 1 böl kök altı x-dən danışım. 1 böl kök altı x. Bunun uşaqlar df-i, yəni nədir bunun təyin oblası, düzdür. Təyin oblası kök altı ifadəni başı özü nə idi? Böyük bərabər idi, sıfır, düzdür. Amma burada bərabərlikdən danışa bilməyəcəm. Nəyə görə? Uşaqlar, məndən qabaq siz cavab verin. Nəyə görə? Çünki kök altı ifadə sıfıra bərabər ola bilir, amma məxrəc sıfır ola bilmir. Ona görə mən bunun kök altda x, yəni x-ın böyükdür qiymətləri. Yəni, bu nə olacaq df-i? 0 müsbət sonsuzluq olacaq. Uşaqlar, yəqin ki, siz bu yazılışları bilirsiniz də, baxın, x böyükdür 0 olanda. Yəni, bu nə deməkdir? X böyükdür 0, x buradadırsa, yəni, bura 0-dırsa, 0-dan böyük qiymətlər. Baxın, belə, 0 müsbət sonsuzluq olacaq. X kiçikdir 0-dırsa, kiçik tərəf, yəni 0-dan kiçik bu tərəf olacaq. Yəni, mənfi sonsuzluqdan 0-a buradır. 0-dan müsbət sonsuzluq da, 0-dan müsbət sonsuzluq bu yazılışlardır. Yəni, bunlar, yəni ki, bunları aşağı sinifdən bilirsiniz. Yəni, uşaqlar, bunun da təyin oblası nə olacaq? 0, müsbət sonsuzluq. 0-ı mən belə götürmürəm. Niyə görə? Çünki uşaqlar, məxrəc 0-a bərabər ola bilməz. Sonra keçirəm. Birində deyim uşaqlar sizə. Baxın. Kök altında y bərabərdir. Kök altında n-ci dərəcədən fx funksiyasını demək istəyirəm sizə. N-ci dərəcədən. Baxın, belə bir şey qarşınıza çıxdıqda, əgər n-ci dərəcə cütdürsə fx, baxın, burada cütdürsə, məsələn, 2-dirsə, cütdür də, düzdür. Yəni, burada heç 2 yazılmır, olsa bilirik ki, burada 2 olur da bunun dərəcəsi. Cütdürsə, bizim fx-miz böyük bərabərdir 0-dan olacaq.
Böyük bərabər də sıfır nədir? Yəni sıfır daxil olacaq, müsbət sonsuzluğa doğru olacaq. Əgər sənin f(x)-in burada təkdirsə, tək qiymətdirsə, onda uşaqlar sənin df-in, bu df idi. Sənin df-in mənfi sonsuzluq, müsbət sonsuzluq olacaq. Mənfi sonsuzluq, müsbət sonsuzluq olacaq uşaqlar. Keçən uşaqlar digər bir funksiyaya baxan y bərabərdir modul x. Uşaqlar bu funksiyaların hamısını deyirəm ki, əgər siz bu funksiyaların hamısını belə öyrənsəz, kitabınızda səhifə 13-də bütün çalışmaları özünüz eləyə bilərsiniz. Baxın, modul x. Modul x ilə sizin səhifə 13 çalışma 2-nin B bəndində səhifə 13-ün B bəndində modul x-dir. Mən y-ı nə yazıram, orada f(x)-ni yazıram. Yəni heç bir fərq yoxdur. f(x) funksiyasının df nəyə bərabərdir? Uşaqlar, x-in yerində burada nəyə qoya bilərsiniz? Özünüz fikirləşin. Modula mənfi, müsbət, sıfır bir fərqi var. Modulda heç nəyə fərqi yoxdur. Modul onsa hər şeyinə çıxartır sizin üçün, müsbət çıxartır. Demək ki, mən x-in yerinə mənfi sonsuzluqdan, müsbət sonsuzluğa hər bir şey qoya bilərəm. Amma uşaqlar, burada bunu qoyuram, qoymaqla. Bunun YF nə çıxacaq? Özünüz fikirləşin. YF nə çıxacaq? X-in yerinə nə istəyirsən qoya bilirsən, düzdür? Amma bunun X-in yerinə qoyanda biz Y-ı tapırıq da. Onda Y-ı nə çıxacaq? Siz bilirsiniz ki, moduldan nə çıxmır? Mənfi çıxmır. Demək burada, sən bura mənfi 5 də qoysan, bu müsbət 5 çıxacaq. Sən bura 0 da qoysan, 0 çıxacaq. Müsbət də qoysa müsbət çıxacaq. Yəni bu mənfi qiymət almırsa, mənfi harda kəsilir? Mənfilər kəsilir harda? Sıfırda. Demək ki, bu sıfırdan müsbətə doğru qiymət alır da. Bu olacaq sıfır müsbət sonsuzluq. Çünki mən bura x-in yerinə, baxın bir də deyirəm, mənfi də qoysam, müsbət də qoysam fərqi yoxdur. Mənim y-ım nə alacaq? Həmişə müsbət qiymət alacaq. Uşaqlar, bugünkü video dərsimiz də bu qədər olsun. Axırıncını da bir də deyim sonra. Saxlayaq. X kvadratını bir də deyim. Y bərabərdir x kvadratı uşaqlar. Bu da var. Səhifə 13-ün A bəndində. Y bərabərdir x kvadratı. Bura baxın. Burada x-in yerinə nə istəsən qoya bilərsən də fərq yoxdur. Mənfi də qoy, müsbət də qoy. Baxırsın. Nə istəsən qoya bilərsiniz. Mənfi də, müsbət də qoya bilərsən. Amma baxın, df olacaq bunun. Mənfi sonsuzluqdan müsbət sonsuzluğa. Sonsuzluğun şahidlərini yaxşı çəkmirəm, təsirəm deyə. YF isə uşaqlar, baxın, mən bura mənfi qoysam, bu mənfinin nə bir mənası olur? Yəni, mənfi 5 qoy bura. Mənfi 5 qoysan, y-ı neçə almış olacaq? Baxın, mənfi 5 qoyuram. Neçə almış olacaq? 25. Mənfi 6 qoysan, neçə almış olacaq? 36. Yəni, sən mənfi qoyanda buradan nə çıxır? Müsbət çıxır. Buna sən mənfi verirsən, amma y-ı sənə müsbət gəlir verir. Demək ki, siz də burada nə istəyirsiniz, x-in yerinə qoyacaqsınız, y-ı ama nə alacaqsınız? Sıfırdan başlayırıq da, ən kiçik olaraq sıfırdan. Yəni, mənfiləri qoydum, yoxladım ki, mənfi qoymanın bir mənası yoxdur. Mənfilər mənə müsbət verdi. İndi bir də sıfırı yoxlayıram. Sıfırdan elə sıfır çıxır. Demək ki, bunun y nə verirəmsə vereyim, sıfırdan başlayacaq, müsbət sonsuzluğa gedəcək. Heç vaxt mənfi almayacaq. Çünki kvadratda axı kvadrat necə mənfi alsın uşaqlar? Ona görə mən deyirdim ki, cüt funksiya olanda sıfır müsbət sonsuzluğu idi. Tək funksiya olanda mənfi sonsuzluğu, müsbət sonsuzluğu ala bilirdi. Uşaqlar, bir dənə də deyim, sonra videonu yekunlaşdıracağım. O qalmazsa onun izahını verim. Baxın, bir də bu cür olan hallar var. X çıx 1, x çıx 3. Deyir ki, y bərabərdir. Bu funksiyanın təyin olasın. Yəni, df-ni tapın. Belə hallarda siz nə edəcəksiniz? Bu elə sizin kitabınızda olan bir misaldır. H bəndində funksiyanın təyin olasını tapın. Səhifə 13-ün çalışma 3-ünün H bəndində olan misaldır. Bunun da izahını verim. Baxın, uşaqlar. Burada bunu heç, belə nə, heç hesaplamaya ehtiyac yoxdur. Bunu məntiqlə tuta bilərsiniz. Df nə idi dedim sizə? X-a verilən qiymətləri idi, düzdür? Siz burada kök altı ifadədir. Kök altı ifadə mənfi qiymət ala bilər, uşaqlar ala bilməz. Bu mənfi almasın deyə. Bu ancaq nə alacaq? 0, 0-dan müsbət. Yəni x çıx 1, böyük bərabərdə 0 qiymət alır. Kök altı ifadəni, təyin oblasını tapmaq istəyirsinizsə, kök altında görürsünüzsə nədirsə, sıra onu götür, böyük bərabərdə 0 yaz. Oradan nə çıxsa sənə df-in olacaq.
Yəni, baxın, sıra zəni elədim, x çıxıb 1-i böyük bərabər 0 elədim. X böyük bərabərdir 1-dən. X böyük bərabərdir 1 nə deməkdir? Yəni, 1 müsbət sonsuzluq deməkdir. Uşaqlar, 1-dən müsbət sonsuzluğa yazaram yazmağına. Deyərəm ki, bunun defi, bu funksiyanın defi 1-dən müsbət sonsuzluğadır. Axı, deyə bilmirəm. Niyə görə deyə bilmirəm, uşaqlar? 1-dən müsbət sonsuzluğa qədər sayanda orada 1 var, 2 var, 3 var, 4 var, 5 var, sonsuzluğa qədər gedir. Bunların içində mənə maniyə olan bir şey var. Nədir? 3-dür. Niyə görə, uşaqlar? Mən nə demişdim sizə? Kəsrin məxrəci 0-a bərabər ola bilməz. Yəni, mən bura 3 qoyanda 3 çıx 3 nəyə bərabər olur? 0-a bərabər olur, uşaqlar. Yəni, bu 0-a bərabərsə demək, mən bu qiyməti nədir? Bura qoya bilmərəm. Demək ki, mən burada 3-ü neynəməliyəm? Atmalıyam. 3-ü atmaq üçün də neynəyərəm? Belə yazaram, baxın. 1-dən başlamışdım da qiymət almağa. Deyərsiniz ki, müəllimə, niyə görə bura mənfi 1 qoymursunuz, mənfi ədəd qoymursunuz? Uşaqlar, qoyum sizin üçün yoxlayım, ağlınızda sual qalmasın. Mənfi 1 qoysam lap bura. Mənfi 1 çıx 1 nə olacaq? Mənfi 2. Kökaltı ifadə mənfi qiymət aldıq. Elə bir şey ola bilər, ola bilməz. Mənfi 3 qoysam, mənfi 3 çıx 1, mənfi 4. Kökaltı qiymət mənfi ala bilər, heç vaxt mənfi ala bilməz. Ona görə uşaqlar, mən baxdım. Lap mən bura 0 da qoya bilmərəm uşaqlar. 0 çıx 1 nə olacaq? Mənfi 1. Mən bura demək, hardan başlamalıyam qiymət qoymağa? 1-dən. Çünki 1 çıx 1 nə olacaq? 0 olacaq. Uşaqlar, bilirsiniz də kökaltı qiymət 0 ola bilər. 0-ın kökündən elə 0 çıxacaq. Ona görə mən tez bunu böyük bərabərdir 0 götürdüm. Həmişə elə siz kökaltı ifadə görəndə böyük bərabərdir 0 götürə bilərsiniz. İndi uşaqlar, mən burdan 3-ü neynəməliyəm? Baxın, bu mənəsinə cavabım budur. Mən burdan 3-ü çıxartmalıyam. Bura 3 daxildir. Çıxardım. 1-dən 3-ə qədər yazım. Çünki 1, 2, ödür, 2 də ödür buranı. 2 çıx 1, 1 eləyir axı. Kökaltı ifadə müsbət də alınır. Bunu belə yazıram uşaqlar. Niyə görə interval yazıram? Çünki interval şəklində göstərmə o demək, yəni 3 ora daxil deyil. Birləşdirirəm 3-dən ara müsbət sonsuzluğa. Yəni, baxın, burada 3-ü çıxartdım. Baxın, bu yazılışdır elə. 1, müsbət sonsuzluq. Bu yazılışdır, elə fərqi yoxdur. Sadə burada 3-ü yəni atmaq üçün 3-ü təkləyirik də. Yəni biz burada hamısını götürürük, bir dənə 3-ü təkləmiş oluruq burada. Yəni 3-ü bayıra atırıq da. Bayıra atanda da biz bunu belə göstəririk. Yəni bir 3-ə qədər, bu işarı 3-ə qədər deməkdir. Bu da 3-dən başlayır, amma 3 daxil deyil. Gördünüzmü? Yəni bu deməkdir ki, 3-dən başqa 1-dən müsbət sonsuza qədər bütün qiymətlər onu ödəyəcəkdir. Uşaqlar, videomuzu burada saxlayıram. Yəqin ki, başa düşmüşsünüzdür təyin oblastı, qiymətlər oblastını. Yenə nə suallarınız olarsa, uşaqlar, kanalım haqqında video var. Orada şərhlər bölməsi açıqdır. Bütün suallarınızı mənə oradan verə bilərsiniz. Səhifə 13-dən idi. Mən sadəcə bu dərsin təyin oblastı, qiymət oblastının qaydalarını izah etmək üçün çəkmişdim bu videonu, uşaqlar. Səhifə 13-də mütləq izah eləyəcəm sizin üçün. Sabah izah edib onu da yerləşdirərəm. Sonra da funksiyanın xassələrini izah edəcəm. Uşaqlar, videoları bəyənirsinizsə kanalıma abunə olmağı unutmayın. Hələlik.